ən yaxşı vaxtdır. Bakı hərbi əməliyyat keçirə bilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Cənubi Qafqazda payız qısa müddətli hərbi əməliyyatlar üçün ən əlverişli fəsildir. Bu Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədli xəttinin yaradılmasına görə hərbi əməliyyat aparması üçün ən münasib vaxtdır. Axaraz xəbər verir ki, bu fikirlərlə Rusiyalı hərbi ekspert, tarixçi Oleg Kuznetsov bölüşüb. Bugün Azərbaycanın təkcə dövlət sərhədini qurmaq üçün deyil, həm də lazım gələrsə İrəvanı ələ keçirmək üçün kifayət qədər hərbi gücü və resursları var. Aydındır ki, son variant prinsipial olaraq istisna edilir, amma fakt faktlığında qalır. Vəziyyətin növbəti silahlı münaqişəyə sürüklənməsinin qarşısını ala biləcək obyektiv amilləri şəxsən mən görmürəm, deyə ekspert vurğulayıb. Onun sözlərinə görə hazırda Ermənistanın real olaraq vəziyyəti öz xeyrinə dəyişmək üçün heç bir şansı yoxdur. Həm ölkə daxilində, həm də diasporda ermənilərin ayıq düşüncəliləri bunu çox gözəl başa düşür. Sokar Qarabağda yeni yanacaq doldurma məntəqəsini istifadəyə verdi. İşğaldan azad edilən Doğma Qarabağımızda Ağdam torpağında Sokar brendli modul tipli yeni yanacaq doldurma məntəqəsi istifadəyə verilib. Bu barədə konkret Azı Sokarın mətbuat xidmətinin rəhbəri İbrahim Əhmədov məlumat verib. O bildirib ki, bu Sokarın sadəcə 40-cı idimdir. İdimin istifadəyə verilməsi bugün Qarabağda quruculuq işləri həyata keçirilən bir vaxtda nəqliyyat vasitələrinin fasiləsiz yanacaqla təmin edilməsi üçün olduqca əhəmiyyətlidir. Modul tipli məntəqədə A92 markalı benzin və dizel tipli yanacaq məhsullarının satışı həyata keçiriləcək İbrahim Əhmədov vurğulayıb. Füzulidən sonra Azalın növbəti dayanacağı Xankəndi olacaq açıqlama. CQI və Azalın təyyarələri Qarabağın beynəlxalq hava limanında ilk eniş edib. Sərnişin təyyarəsi ilə Bakı-Füzuli marşrutu üzrə uçuş müddəti təxminən 35 dəqiqə təşkil edib. Bəs Füzuli beynəlxalq hava limanının əhəmiyyəti nədir? Bu barədə konkret az açıqlamasında beynəlxalq məsələlər üzrə şərhçi Əziz Əlibəyli maraqlı fikirlər səsləndirib. O bildirib ki, işğaldan azad edilən rayonlarda 3 aeroportun inşa edilməsi nəzərdə tutulur. Üstəgəl daha bir limanla bağlı Xankəndi aeroportu ilə əlaqədar Azərbaycan tərəfi Beynəlxalq Aviasiya Təşkilatı ilə tədbirlər həyata keçirir. Belə ki, Beynəlxalq Mülki Aviasiya Təşkilatı Azərbaycanın daha 6 hava limanının beynəlxalq məkan indeksləri kataloquna daxil edilməsini təsdiq edib. Beynəlxalq təşkilatın yenilənmiş reyestrinə Zabrat, Yevlax və Naftalandakı hava limanları ilə yanaşı Ağdam, Füzuli və Xankəndidə yerləşən hava limanları da daxil olacaq. İCAO Şurası tərəfindən Azərbaycanın ərazi bütövlüyünün tanınması, təsdiq edilməsi havada Azərbaycanın suveren hüquqlarının bütün dünya birliyi tərəfindən tanınması anlamına gəlir. Jurnalist Əziz Əlibəyli mətbuat katibi təyin olundu, Hokum Az Əlibəyli əlavə edib ki, açılışı edilən Füzuli aeroportunun əlamətdar olması məhz onu Azərbaycanın digər yeni hava limanlarının ilki kimi baxmağı labid edir. Xankəndi aeroportuna da Azərbaycanın yeni limanlarla bağlı qanunləşdirmə və təsdiq prosesinin legallaşdırılması kimi baxmaq lazımdır. Bu da o deməkdir ki, Füzulidən sonra Azalın növbəti dayanacaqlarından biri Xankəndi olacaq. Hamımız ona veriləcək beynəlxalq yataq kodunu gözləyirik. Rusiya Türkiyə və Azərbaycanla vuruşsa məğlub olacaq. Füzuli Beynəlxalq Hava Limanına Airbus 340 və Boeing 747-400 təyyarələrinin test uçuşlarının həyata keçirilməsi ağlasığmaz bir hadisədir. Ən əsası bu iki ən ağır təyyarənin uçuş zolağına düşməsi və qalxması bu hava limanına istənilən hərbi və sivil təyyarəsini qəbul edə bilərini sübutdur. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan parlamentinin ekspikeri Rəsul Quliyev deyib. O bildirib ki, Bakıdan 35 Gəncə və ətrafından 25 dəqiqəyə Füzuli aeroportuna uça bilən təyyarələr gündə ən azı 40 tankı müharibə zonasına daşıya bilər. Bir günə bir diviziya bütün sürsat və texnikası ilə Qarabağın mərkəzinə çatdırıla bilər. Bu hava limanının açılışı Azərbaycanın çox böyük uğurudur. Bu proyektə həyata keçirmiş prezident başda olmaqla mütəxəssislər fəhləyə qədər böyük şücaət göstəriblər, eşq olsun. Ermənistan rəhbərliyi onlar üçün çox qorxunc olan bu siqnalı da başa düşməsələr, hadisələrin gələcək inkişafını, məsuliyyətini öz üzərlərinə götürürlər. Rusiyanın bu ölkəyə kömək etmək və Ermənistanı xilas etmək şansı sıfıra bərabərdir. Rusiya Ermənistana görə Türkiyə və Azərbaycanın güclü orduları ilə vuruşmağa risk etməz, çünki məğlub olacaq. Təbii Avropa İttifaqı və Avuş Türkiyə və Azərbaycanı dəstəkləyəcək. Ona görə cənab Paşinyan Rusiyadan qorxmamalı və düzgün qərar qəbul etməlidir. Ermənistan bunu anlayır, ancaq görüşməyə can atmır. Nə üçün? Paşinyan və komandası bu görüşdə birinci olaraq və ermənilərin statusunu müskirə etməyi zəruri hesab edirlər. Çünki Rusiya və öz daxilində millətçilərdən qorxurlar. Rusiya Federasiyasının prezidenti keçmiş Sovetdən qalmış respublikaların heç birinin onun icazəsi olmadan addım atmağına imkan verməyəcəyini artıq dəfələrlə elan edib. Ermənilər onu da bilirlər ki, Qarabağ məsələni qaldırsalar, prezident Əliyev danışıqları dayandıracaq. Onlar isə bu məsələni qaldırmamaqdan qorxurlar. Ancaq səhv edirlər.
Ermənistan xalqını bugün Qarabağ yox Azərbaycanla sülh və əminamanlıqda yaşamaq maraqlandırır. Ermənistan tezliklə düzgün addımlar atmalıdır. Türkiyə və Azərbaycanla müqavilə imzalamalıdır. Tarixi 10 noyabr bəyanatından sonra Qarabağda nələr oldu açıqlama. Azad olunmuş ərazilərin 15.510 hektarlıq hissəsindən 46.486-dan çox mina və partlamamış sursat təmizlənib. İki jurnalist və bir dövlət nümayəndəsi də daxil olmaqla 160 Azərbaycan vətəndaşı Ermənistanın münaqişə zamanı bastırdığı minalardan ölüb və ya yaralanıb. Konkret AZ xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitter səhifəsində paylaşım edib. Azad olunmuş Füzuli rayonu ərazisində ilk beynəlxalq hava limanı test uçuşlarına başlayıb. Zəngilan və Laçın rayonları ərazisində daha iki beynəlxalq hava limanı inşa edilməkdədir. Azərbaycan hava yolları kesici azad olunmuş bölgələrdə Qarabağdakı evlərinə qayıdan icmalar üçün kariyera imkanları təmin edən vakansiyalar elan edən ilk təşkilatlardandır. Ağdam şəhərinin baş planı hazırlanıb və Şuşa şəhərində xeyli mədəni tikililər və tarixi abidələr bərpa olunub. Zəngilan rayonunun Ağalı kəndində Ağıllı kənd layihəsi həyata keçirilir. Layihənin başa çatdırılması 2022-ci ilin əvvəllərinə planlaşdırılır. İqtisadi və nəqliyyat əlaqələrinin bərpası ilə bağlı üç tərəfli bəyanat çərçivəsində region ölkələrinin iqtisadi inteqrasiyasını artırmaq üçün bölgədə dəmir yolu infrastrukturu yolların qurulması üçün strateji yol xəritəsi hazırlanıb məlumatda qeyd olunub. Bildirilib ki, azad olunmuş ərazilərdə kənd təsərrüfatının bərpası uğurla davam etdirilir. Mədəniyyət Nazirliyi azad olunmuş ərazilərdə 1376 tarixi və mədəni abidənin inventarizasiyasını tamamlayıb. Böyük Britaniyanın şirkəti ilə azad olunmuş ərazilərdə günəş enerjisi istehsalını planlaşdırılır. Həmçinin Ermənistanın beynəlxalq metallurgiya sənayesi şirkətləri ilə birlikdə Oxçu çayı çirkləndirməsinin Azərbaycanda və Xəzər hövzəsində yerləşən digər ölkələrdə insan sağlamlığı üçün təhlükəli vəziyyət yaratdığı vurğulanıb. Rusiya rəsmi saytından Dağlıq Qarabağ Respublikası ifadəsi çıxarılmayıb. Rusiyanın Gövru hökumət domenində fəaliyyət göstərən Zakupki Gövru rəsmi saytındakı tender haqqında məlumatda Dağlıq Qarabağ Respublikası ifadəsi çıxarılmayıb. Yeni Sabah bildirir ki, 2 gün əvvəl Azərbaycan Xarici İşlər Nazirliyi Rusiya saytında bu ifadədən istifadə olunması ilə bağlı rəsmi Moskvaya etirazını bildirib. Azərbaycan Xarici İşlər Nazirliyi rəsmisinin açıqlamasından 2 gün keçsə də adı çəkilən Rusiya saytında Dağlıq Qarabağ Respublikası ifadəsi hələ də qalmaqdadır. Azərbaycan Xarici İşlər Nazirliyi Rusiyanın ticarət sahəsi üzrə vahid internet səhifəsindəki tender haqqında məlumatda Dağlıq Qarabağ Respublikası ifadəsinin qeyd olunması ilə bağlı Rusiya tərəfinə etirazını çatdırıb. Azərbaycan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva qeyd etmək istərdi ki, bu məsələ ilə bağlı Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi etirazını diplomatik kanallarla dərhal Rusiya tərəfinə çatdırmışdır. Azərbaycan Xarici İşlər Nazirliyi nümayəndəsinə əsasən qarşı tərəf bu məsələnin texniki səhv olduğunu bildirib. Qarşı tərəf isə öz növbəsində məsələnin texniki səhv olduğunu qeyd edib və aradan qaldırılması üçün müvafiq addımların atılacağını, habelə bu kimi məsələlərə gələcəkdə diqqətlə yanaşılacağını ifadə edib. Rusiya tərəfi bu məlumata rəsmi münasibət bildirməyib.